Prezident İlham Əliyev Slovakiya parlamentinin sədri Boris Koları qəbul edib. Enerji sahəsində əlaqələrə toxunan dövlət başçısı bu ilin aprelində Sofiyada Bulgaristan, Rumıniya, Macaristan, Slovakiyanın ötürücü sistem operatorları və SOKAR arasında anlaşma memorandumunun imzalanmasının önəmini qeyd edib. Ticarət qarşılıqlı investisiya qoyuluşu, nəqliyyat sahələrində əməkdaşlığın genişləndirilməsi üçün böyük potensialın olduğunu vurğulayıb. Ölkəsinin Azərbaycanın ərazi bütövlüyünü tam və qəti şəkildə dəstəklədiyini deyən Boris Kolar bildirib ki, İşğaldan azad olunan ərazilərdə aparılan bərpa və quruculuq işlərində Slovakiya şirkətləri də fəaliyyət göstərməkdə və müxtəlif layihələrdə iştirak etməkdə maraqlıdır. Söhbət zamanı iki ölkə arasında enerji sahəsində gələcək əməkdaşlıq məsələləri müzakirə olunub.